Salam dəyərli tələbələr, bugün sizlərə bazar günü keçirilən imtahanda olan informatika suallarının izahını təqdim edəcəm. Və çalışacağım ki, sualları ətraflı izah edim ki, tək sual barəsində yox, ümumi mövzular barəsində də qismən də olsa məlumatınız olsun. Başlayaq 26-cı sualdan. Sorğuda soyadı bölməsində like, this, dırnaq işarələri, a, ulduz, of, dırnaq işarələri. Sesim şərti göstərilərsə ekranda nəyə görünəcək? Burada iki simvolu bilmək lazımdır. Ümumiyyətlə, bu fail şablonlarına aid bir sualdır. Burada ulduz işarəsi və sual işarəsinin istifadə olunur adətən. Nə üçündür bunlar? Ulduz işarəsi və sual işarəsi. Əsasən bir neçə failları və yaxud əgər bu cədvəldirsə, bir neçə cədvəlin sətirlərini, sütunlarını birləşdirmək, qruplaşdırmaq, eyni vaxtda silmək üçündür. İndi bizdə deyir ki, sorğularda istifadə olunur. Ulduz və sual işarəsi. Baxıram sorğumun ifadəsi nə cürdür? Başlanğıcı A hərfidir, sonunda ovla bitib. Deməli, başlanğıc hərfi A, son iki hərfi ov olan soyadları mənə gətirəcək. Bəs ulduz nə işi görür? Ulduz burada ixtiyari sayı bildirir. Məsələn, birinci hərf mütləq A olmalıdır, ikinci ov olmalıdır. Nə ola bilər belə bir familiya? Tutaq ki, Abdulov. A ilə başlayır, ortalarda nələrsə var, ovla da qutarır. Ulduz burada ixtiyari sayda simvolu əvəz edə bilir. Yəni, ulduz bir simvolda, iki simvolda, üçdə, dörddə, beşdə fərqi yoxdur. Bu qədər simvolları əvəz edə bilər. Və sonda səhv variant hansıdır? A variantında A hərfi ilə başlayan tamamilə düzgündür, birinci ifadə. Of hərfi ilə bitən, bu da düzgündür, of hərfi ilə bitən olmalıdır. Üç simvoldan çox olmayan soyadlarının siyahısı. Burada üç simvoldan çox olmayan deyir, bu düzgün ifadə deyir. Üç və ondan çox da ola bilər. Mütləq yadımızda saxlamalıyıq. Ulduz işarəsi, bura yazıram. Ulduz işarəsi. İxtiyari sayda simvolu əvəz edir. İxtiyari də dedikdə, yəni bir məhdudiyyəti yoxdur. Yəni 1, 2, 3, 4, 5, 6, 50 dənə də simvolu əvəz edə bilir. İxtiyari sayda. Yəni burada üç simvoldan çox olmayan deyir. Əlbəttə 3 dolar, 4 dolar. Deməli, biz buradan yadda saxlayırıq ki, A hərfi səhvdir. 3 simvoldan çox olmayan, xeyr, 3 simvoldan çox olan da ola bilər. B variantı, A hərfi ilə başlayan soyadlarının siyahısı. Bu ifadə tək A ilə başlayan soyadlarının siyahısı deyil. Burada ovda var axırda. A ilə başlayan, sonunda da ov ilə bitən deməli, ifadələri, soyadları mənə çıxartmış olacaq. Yəni, A hərfi ilə başlayan bir dənə də virgül qoymalıydı, yazmalıydı, ov ilə bitən soyadları çıxaracaq. Onda düzgün cavab olardı. Amma bu şəraitdə düzgün cavabımız B variantı deyil. C variantı, A hərfi ilə başlayan virgül, of hərfləri ilə bitən və 4 simvoldan çox olmayan soyadlarının siyahısı. Bu da səhvdir. Çünki yenə deyirəm, ulduz işarəsi 4 dənə də əvəz edir, 5 dənə də. 4 simvoldan çox olmayan ifadəsi, aydın məsələdir ki, düzgün ifadə deyil, 4-dən çox da ola bilər. D variantı, D variantında deyir ki, A, ulduz, ov görünəcək ekranda. Xeyr, ümumiyyətlə, biz bu ifadəni yazmışıqsa, yenə deyirəm, bizdə əsasən bu ulduzdur, sual işarəsidir. Bunlar şablonlar və yaxud maskalar sayılır. Biz bunları cədvəldə və yaxud Windows-da müəyyən bir failları qruplaşdırarkən, onları qrup halında silərkən, bir yerə köçürərkən istifadə edirik. Ona görə burada A, ulduz, ovun çıxması əlbəttə ki, bu mənasız bir şeydir. Y variantı belə çıxır ki, düzgün cavabımızdır. A hərfi ilə başlayan doğru, of hərfləri ilə bitən soyadların siyahısını göstərir. Bəli, bu tamamilə doğrudur. A hərfi ilə başlamalıdır, of hərfi ilə də bitməlidir. Ortada da əlbəttə ulduz deyirsə, Abdulov ola bilər, başqa soyadlar da ola bilər. Əsas A ilə başlasın, ovla bitsin. Deməli, Y variantı da düzgün cavabımız olar buna görə. Mütləq ulduz görüdükdə səbirli oluruq, deyirik ixtiyari sayda simvol əvəz edir. Başlanğıcı A-dır, axırda da O-dur. Ortada da müəyyən bir hərflər ola bilər. Y variantımız düzgün olar. 27-ci sual. Sadalanan proqramlardan hansılar elektron cədvəldir? Bunlar tətbiqi proqram təminatına aid proqramlardır. Hamısı burada gördükləriniz. Amma bizdən sırf elektron cədvəl redaktorlarını soruşur. Elektron cədvəl redaktorları Microsoft Excel, yəni 1, ona görə 1-i götürəcəyik. Ondan sonra Quadro Pro 2, Notepad, bu Word və ya WordPad, Ami Pro, Lexicon, bunlar hamısı eyni kateqoriya aid idi və mətn redaktorları gedir. Notepad mətn redaktorudur, elektron cədvəl redaktoru deyil. Yəni, elektron cədvəl deyil. Ona görə bunu bir
göstərək, deməli, bu formada, bu bizə lazım olmayacaq. Növbəti isə Lotus 1, 2, 3-dür. Lotus 1, 2, 3 də, bəli, elektron cədvəl redaktorudur, 4-ü də götürəcəyik. Və 5, MS Access. MS Access elektron cədvəl redaktoru deyil. Bu, verilənlər bazasının idarə etmə sistemidir. Verilənlər bazasının idarə etmə sistemi, yəni VBIS-dir. Ona görə bu elektron cədvəl kimi götürməyəcəyik, bu VBIS-dir və tətbiqi proqram təminatına aiddir. Ümumiyyətlə, burada gördüyünüz hər biri tətbiqi proqram təminatına aiddir. Amma əlbəttə bizdən elektron cədvəl istəyir Microsoft Excel, Quadro Pro, Lotus 1, 2, 3, həmçinin SuperCalc, SuperCalc adında bir proqramımız da var. Bu da elektron cədvəl redaktorudur. SuperCalc. Yəni, kalkulyator sözünün qısaldılmışı SuperCalc, Super hesablayıcı. Deməli, 1, 2, 4 A variantımız düzgün olar. Artıq proqramların adlarını əzbər şəkildə bilməliyik ki, qəbul imtihanında da düşəndə çətinlik çəkmədən bu sualları yaza bilək. Keçirik, deməli, 28-ci suala. Aşağıda şəkilə əsasən, ok düyməsi sıxılarsa, ən son qiymətin neçə olduğunu və hansı xanaya yazılacağını müəyyən edin. Əvvəlcə sualı başa düşməyə çalışaq. Mən görürəm ki, Excel-dən müəyyən bir hissəni açıb. Haradan bildim bu Excel proqramının interfeysidir və ya pəncərəsidir? Yuxarıda book 1 yazılıb, Excel-in də ikonu verilib, piktogramı verilib. Yəni, hazırda mən kitab 1 adlı faylımdayam. Bu da Excel-də yaradılmış faildir. Həmçinin burada görürəm, elektron cədvəldir. Cədvəldə də seriyalar adlı bir pəncərən açıb. Seriyalardan seçib sətirləri, rows, hazırda sətirlər üzrə işləyəcəm. Və bu type hissəsində liner, ədədi silsilə, grows, hazırda işarələnən grows isə həndəsi silsilə deməkdir. Deməli, biz həndəsi silsiləni hesablayırıq və həndəsi silsilə nə cür hesablanır? Baxırsınız cədvəlinizə, görürsünüz bu hissədə 2, bax bu hissədə 2 yazılıb. İndi mənə deyir, həndəsi silsilə olmalıdır, bildim. Həndəsi silsilə də orta məktəbdən yadımıza düşür. Ədədləri vuraraq bir-birindən, deməli, aralı yazmaqdır. Məsələn, 2, 4, 8, 16, ondan sonra 32 görürsünüz, hamısının arasında 2 dəfə fərq var, dəfə. Amma ədədi silsilə desəkdi, məsələn, 1, 3, 5, 7, 9, 11, 2 vahid artırdı artıq burada. İndi baxıram məndə, əsas bu hissədir, step value. Step value addım sayı deməkdir. Yəni, mən birinci ədədimi neçəyə vurmalıyam? İkinci ədədimi aldım, ikincini nəyə vurub, üçüncü ədədimi almalıyam? Bu, üçə bərabərdir və hansı ədəd mənim limitimdir? Deyir, 61 ədədi sənə limitindir. 61-i kestinsə dayan, 61-dən o tərəfəni hesablamam. İndi bizdə yuxarı hissədə 2 verilib. Baxın bu hissəyə. Bu bizdə 2-dir. Ən birinci. Step value addım sayıdır. 3-dür. Biz də dedik ki, grows yüksəltmək deməkdir. Yəni, vuraraq yüksəltmək. Biz də sətir üzrə davam etməliyik. Sətir, rows. Sətir də bax, burada yazılan 1-dir. Deməli, birinci sətirlə davam edəcəm. Burada 2-dir. Daha sonra 2-ni vururam 3-ə. Aşağıda addım sayımız vurulsun 3 deməkdir. Çünki grows-dur. Həndəsi silsilə vuraraq artırmalıyam. 2-dir. 2-ni 3-ə vuranda sətir üzrə burada yazılacaq 6. 6-nı növbət dəfə yenə də addım sayım 3-ə vururam, eləyir 18. 18-i vururam 3-ə, 18-i 3-ə vuranda bu məndə eləyər 54. 54-ü 3-ə vuranda bu artıq eləyər 162. Amma deyirsiniz, müəllim, artıq dayanmaq lazımdır. Çünki məndə ən sonuncu ala biləcəyim qiymət 61 idi. Mən artıq 54-dən sonra 162 aldığıma görə bunu silirəm. 54 mənim sonuncu qiymətim olur. 61-in özünü alsaydım götürərdim. Amma 61-dən böyük aldımsa, deməli 61-i və ondan böyük götürmürəm. Dərhal əvvəldənə tapmışamsa onu da götürürəm. Gördüyünüz kimi, rows, sətirlər üzrə, gross, həndəsi silsiləmizi 3 dəfə artırdıq. Birinci rəqəmimiz də 2 idi. Və D bir xanasında 54 yazıldı. Bu D, bu da birinci sətrim. Yəni D bir xanasında 54. D bir xanasında 54 də C variantında var. Ona görə düzgün cavab C variantı olmuş olar. İndi mən bu hissəni sizə Excel-də göstərəcəm, amma yadınızda qalsın yenə. Rows sətirlər üzrə düzmək deməkdir. Kolumuz sütunlar üzrə düzmək deməkdir. Və line ədədi silsilədir, rows həndəsi silsilə formasındadır. İlk ikisini yadda saxlasanız kifayət edər. Step value addım sayıdır, stop value isə dayanmağın ədədidir. Yəni, hansı ədəddə dayanmalısın. İndi göstərək bunu Excel proqramında. Belə bir vərəqdə mən yazıram 2. Orada da elə, burada yazmışdı 2. İndi mən istəyirəm ki, bunu həndəsi silsilə üzrə artırım. Yadınıza saxlayın, seriyalar kimi, yəni həndəsi, ədədi silsilələr formasında biz yazmaq üçün Home tabından istifadə edirik. Home tabı, F tabında, burada Editing qrupu, düzəlişlər qrupunda fil əmrindən seriyalar əmrini seçirik. Seriyaları vurduq.
İndi gördüyünüz kimi rows sətirlər üzrə doldurmalıyam. Bəli, line yox, rows idi bizdə. Çünki həndəsə silsilə ikinci rows seçilmişdi. Step value 3 idi və stop value-də dayanmaq isə 61-ə bərabərdir. Biz də dedi ki, burada ən axırıncı hansı alınacaq silsilədə? Əlbəttə ki, 61-in özü alınmır, əvvəldəki alınır. Və indi ok işarəsinə vuran kimi düzəcəyik burada 2, 6, 18, 54. D, 1-ə də 54 düşmüş olur. Oku vurduq və gördüyünüz kimi, baxın, mən bunu yazdım, görürsünüz, 54-də özü diyandı. Daha 162 falan yazdım. Çünki başa düşür ki, mənim sonuncu ədədim 61 ola bilər, olmaya da bilər. Çünki 54-üsə vuranda 100-ü kesir. Ona görə, ən axırıncı ədədimiz nə oldu? D1 xanasında 54 ədədi oldu. Məhz buna görə də biz də elə bu variantı götürmüşdük. 54 D1. Düzgün cavab buna görə C variantı olur. Bunu da qeyd edirik. Ədədi həndəsizsizlə. 29-cu sual. MS Paint proqramında alət deyil. MS Paint proqramında alətlərin siyasını biraz sonra göstərəcəm. Burada düz bucaqlı rectangle var. Ellips figuru var. Düz xətt line adlanan bir figurumuz da var. Oval düz bucaqlı rounded rectangle bu da var. Amma trapeziya, trapezium adında belə bir alət yoxdur. Əslində buna çox yaxın bir söz var, amma sırf bu söz yoxdur deyə, bu tip alət yoxdur deyə. Ona görə biz bunu götürmürük. Deməli, Y variantında olan trapeziya MS Paint proqramında alət deyir. İndi mən sizə MS Paint proqramında olan alətlərin siyasını göstərəcəm. Bu hissədən baxaq görək hansılar var. Deməli, basic shapes, yəni sadə figurlar, rectangle, round rectangle, bunun adı bizdə bayaqlar verilmişdi, deməli bu var. Ellips var idi bizdə, trapezoid. Bax, buna yaxındır, trapezoid. Amma sırf orada zeyum yazılmışdı ingiliscə. Ona görə biz bunu götürmürük. Əslində, çox yaxındır, amma əlbəttə eyni deyil. Ondan sonra digərləri də var bu hissədə. Ellips, kallot, klot, kallot. Ümumiyyətlə, figurlarımız çoxdur. Orada yazılanlar var, rectangle da var, rounded rectangle da var, ellips da var, trapezoid yoxdur orada. Orada artıq trapezium-dur. Ona görə bunu götürmürük. Məhz həmin variantda da biz onu işarələmiş olduq. Burada da trapezium yazılmışdı, belə bir xəttimiz yoxdur. Line da var, bunu həmçinin biz MS Paint-də açıb da göstərə bilərik. Paint yazaq elə. Paint-də, bax, burada Shapes qrupunda gördüyünüz hər bir figurun adı var. Rectangle var, oval var, ondan sonra curve var, əyri formada yaza bilərik. Line var, yəni xət formasında. Ancaq burada heç cürə trapezium yoxdur. Çünki belə bir şey biz Paint-də deməmişik və Paint-də belə bir şey yoxdur. Tün siyahdan da baxa bilərsiniz. Burada artıq elə bir figurumuz yoxdur. Ona görə düzgün cavabımız məhz deməli... Trapeziya, trapezium olar. Trapeziya adlanan bir figurumuz yoxdur Paint-də. Y variantı düzgün cavabımızdır buna görə. 30. Bunlardan hansı kompüterin çıxış qurğularıdır? Yəni, informasiyanı xaric edən qurğular. Əlbəttə, A variantını silməliyəm dərhal. Çünki klaviatura giriş qurğusudur. CD-ROM xarici yaddaş qurğusudur. Bəzən buna disk oxuyucular da deyirlər. Digitizer giriş qurğusudur. Kamera giriş qurğusudur. Buradan belə çıxır ki, heç biri çıxış qurğusu deyil. Ona görə A variantı silirəm. B variantında klaviaturanı görürəm, skaneri və mouse-u görürəm. Bunlar giriş qurğularıdır. Monitor isə çıxış qurğusudur. Bu tamam, bunda problem yox idi. C variantı, monitor, kamera, sistem bloku, plotdir. Kamera giriş qurğusudur, sistem bloku da ümumiyyətlə giriş-çıxış qurğusu deyil. Bu, mərkəzi sizə aid bir qurğudur. Sistem bloku ona görə çıxış qurğusu deyil, nə də giriş qurğusu deyil. Plotdir də çıxış qurğusudur. Burada deməli kameraya görə mən C variantını silirəm, kamera giriş qurğusudur. D variantı. Sistem bloku silirəm, çünki sistem bloku çıxış qurğusu deyil. Amma digərlərinə də baxaq. Printer çıxış qurğusudur, düzdür. Klaviatura giriş qurğusudur. CD-ROM da disk oxuyucusu deyirlər buna. Bəzən də xarici yaddaş qurğusu kimi də istifadə olunur. Ona görə D variantında silirəm, çünki burada klaviatura işləri körlüyür. Klaviatura artıq, rəngində şey bunun, klaviatura artıq burada giriş qurğusu sayılır. Ona görə bunu seçirik. Deməli, bir dənə Y variantımız düzgün qaldı. Speaker səsimizi xaric edən, yəni səsimizi ətrafa yayan bir qurğudur, çıxış qurğusudur. Printer informasiyanı, kompüterdəki məlumatı kağız üzərinə çıxaran qurğudur. Plotter də printerin böyük qardaşıdır. Nə deməkdir bu? Yəni, printer adətən mətin tipli informasiyaları çıxarmaq üçün istifadə olunur. Plotter isə qrafik təsvirləri, reklam bannerlərini və yaxud maraqlı dizaynlar olur ki, böyük həcmdə dizaynlar.
rəsimlər. Biz onları çıxartdırmaq üçün plot deyirik. Yəni xəritələrin çap xüsusilə, bilirsiniz ki, xəritələr çox dəqiqliklə çap olunmalıdır. Ona görə plot deyirik istifadə edirlər. Proyektor isə kompüterdəki məlumatı ekrana verir. Yəni buna deyirlər kompüterdəki məlumatı müstəvi üzərinə proyeksiya edən qurğu. Ona görə Y variantımız hamısı çıxış qurğusudur. Yəni, proyektor kompüterdəki məlumatı proyeksiya elətdirir. Plotter, printer kağız üzərinə çıxardır. Speaker isə səsimizi xaric edən qurğudur. Və ya səsimizi deməyək, audio faylları kənar edən, yəni ətraf mühitə yayan bir qurğudur. Ona görə Y variantımız tam düzgün cavabımızdır. Hamısı çıxış qurğusudur. Gəldik 31-ə. Sənədə parolu hardan qoymaq olar? Sənədə parolu qoymaq olur bir info bölməsindən, bir də olur save as bölməsindən. Info və save as. Info kateqoriyadır, save as isə artıq bizim əmrimizdir. Bunlar ikisi də faildə yerləşir. Cavab 2-3-dür, əlbəttə ki, bunu göstərək biz. Info və save as. Deməli, Word-ə daxil oluruq. Baxmayaraq ki, söhbət 2010 proqramından gedir. Məndə 2016-dır, fərqliyi ola bilər. Fərqlilik də budur ki, məndə recent hissəsi yoxdur. Məndə info hissəsi də yuxarı hissədədir. Yerləri adətən dəyişik olur. Bir dedik cavab infodur, bir də cavab save as-dır. Infoda, bax, hazırda infodur. Aşağıda protect document var. Üç bucağa vuran kimi menu açılır məndə. Encrypt with password. Yəni, mən sənəddə redaktə işlərinə aşağıdan qoya bilərəm. Bir də sənədin açılmasına parol qoya bilərəm. Encrypt with password-udur ki, açılmağı, yəni failin açılmasına parol qoymaq. Restrict editing isə sənəddə redaktə işlərinə parol qoymaqdır. İndi mən birincini seçirəm. Seçən kimi deyir ki, failinə parol qoy. Baxın, deyir parol qoy. Mən də 1-2-3 yazıram, ok düyməsini vururam. Yenidən istəyir məndən. 1-2-3 ok düyməsinə vururam. Artıq mən bu failimi parolla elədim. Və indi failimdən çıxıram. Ondan sonra deyirəm, bu save olunsun. Tamam. Yenidən qaydıram bu hissədən failimə. Bax, failim bu hissədə var. Failim də buydu, sənəd bir adında. İndi daxil olanda məndən parol istəyəcək. Deyir ki, sənəd açmaq üçün parol yaz. Mən də 1-2-3 yazıb, ok düyməsinə vururam, sənədim açılmış olur. Deməli, bir olur bizdə infodan, protect dokumentdən və hazırda bu aktivdir. Ona görə biz bunu silək, lazım deyil parol qoymaq. Bir də biz eləyə bilərdik save as-dan. Save as-dan nə cür eləyirik? Bir dəfə əmrin üzərinə vururuq, failin əvvəlcə yerin təyin eləyirik bu hissədən. Tutaq ki, mən başqa bir sənəd kimi bura yapışdıracağım. Sənəd 2 olacaq. Və indi bu sənədimə parol qoymaq istəyirəm. Aşağı hissədə tools var. Kursor hazırda oradadır. Mouse-un göstəricisi oradadır. Toolsa vurub General Options, ümumi parametrlər bölməsinə daxil oluram. Buradan artıq Password to Open, failin açılmasına parol qoy. 1-2-3 yazıram. Oku vuran kimi yenidən istəyir. 1-2-3 ok vururam. Və yenə də artıq sənəd 2 kimi yadda saxlayıram. Save düyməsinə basdım. Artıq sənəd 2 formatında yadda saxladı. İndi çıxıram bundan. Sənəd 2-nin üzərinə daxil oluram. Məndən parol istəyir. 1-2-3 düyməsin rəqəmlərini vururam. Ondan sonra sənədim açılır. Deməli, hardan oldu? Bizdə 2 yerdən oldu parol yerləşdirmək. Biri oldu infodan. Məlumatlar olan hissədən, digəri oldu save as əmri vasitəsilə. 2 və 3 düzgün cavabımız D variantı olmuş olar. 32. Bu alqoritm hansı növ alqoritmə aiddir? Burada gördüyünüz işarələr dövrü alqoritmdə təkrarlanmaların sayını tapmaq üçündür. Bir də deyirəm, burada gördüyünüz işarələr dövrü alqoritmdə təkrarlanmaların sayını bildirmək üçün istifadə olunur. Adətən bizə belə yox. Bu formada verilir təkrarlanmaların sayını tapmaq üçün. İ bərabərdir 4, 7, tutaq ki 1. Biz buradan təkrarlanmaların sayını tapa bilirik. Amma bu formada da verə bilər, heç bir problem yoxdur. Burada da təkrarlanmaların sayını tapmaq üçün 3-dən 1-i çıxıb üzərinə 1 gəldik. Yuxarıdakından aşağıdakını çıxıb həmişə üzərinə 1 gəldik. İndi 3-dən 1-i çıxırıq üzərinə 1 gəldik 3. 4-dən 1 çıxıram aşağıdakı üzərinə gəlirəm 1, yenidən 4 eləyir. 2-dən 1 çıxıram 1, üzərinə də 1 gələndə 2. Və bu alqoritmdə biz təkrarlanmaların sayını tapmaq üçün verilmiş, aldığımız rəqəmləri bir-birinə vurmalıyıq. Deməli, bu alqoritmdə təkrarlanmaların sayı 24 olacaq. Əlbəttə, heç bunu bizdən istəmir də. Bizdən istədiyi budur ki, bu hansı alqoritmə aiddir. İndi variantlara da baxdıqda xətti budaqlanan, ondan sonra mürəkkəb dövrü, sadə dövrü və şərti. Əlbəttə ki, bu mürəkkəb dövrü alqoritmə aiddir. Çünki sadə dövrü alqoritmlərdə yalnız bir dənəsi olar, yəni bir dəfə dövr prosesi baş verir. Amma burada gördüyünüz kimi 3, 4, 2 təkrarlanmaların sayı bir dənə işarə ilə yox, 3 dənə işarə ilə verilib. Deməli, bu mürəkkəb dövrü alqoritmlərə aid bir
su aldı. Yəni alqoritmdə ona görə C variantımız düzgün formada olar. Mürəkkəb dövrdə dövr prosesi bir neçə dəfə baş verir. Sadədə isə bir dəfə dövr prosesi baş verir. C variantı buna görə mürəkkəb dövrü cavabımız olmuş olar. Burada da olur C variantı. Növbəti sualımıza baxırıq. 33-cü sual. Onluq say sistemində verilmiş ən böyük rəqəmli ədəd ikili say sistemində nəyə bərabər olmuş olar? Onluq say sistemində ən böyük rəqəm 9 rəqəmidir. 0, 1, 2, 3, 4, 5, 6, 7, 8, 9 rəqəmlərimiz var. Ən böyük isə 9 rəqəmidir. Ən böyük rəqəmli ədədimiz isə, əlbəttə ki, 2 rəqəmli dediyinə görə 9-u 2 dəfə yazacağım. 99. Və 99 ədədimiz onluqdadır. Bunu ikiliyə çevirməyimiz lazımdır. Bizim YouTube kanalımızda artıq kifayət qədər video var. Mənim öz YouTube kanalımda da, Əmrə Əhməd adlı kanalımızda da, Magistral Tədris Mərkəzinin YouTube kanalında da. Onluq say sistemindən digər say sistemlərinə keçib, digərlərinin onluq say sisteminə keçib. İndi mən bunu sadə formada deyirəm. Siz ətraflı izləmək istəyirsinizsə, Magistral say sistemləri yazsanız, dərhal mənim də, digər müəllimlərimizin də videoları çıxacaq. Onluq say sistemindəki ədədi digər say sisteminə keçirmək üçün hansı say sisteminə keçirməyimiz tələb olunursa, həmin say sistemini sadəcə bölmək lazımdır. Məndə istəyir ki, ikili say sisteminə keçirək. Ona görə 99-u 2-yə bölə-bölə getməliyəm. Və 99-u da əvvəlcə 2-yə böldükdə, 99-u 2-yə böləndə eləyir burada 49, qalıqda qalır 1. Yəni 99-dan 48, 98 çıxıram, qalır qalıqda əvvəlcə 1. 1. Ondan sonra 49-u bölürəm 2-yə. 49-u 2-yə böləndə bu hissədə qalır 24, burada qalır qalıqda 1. Yəni 49-dan 48 çıxmalıyam. Qalır burada qalıqda 1. Qalıqları düzürəm, çünki mənə lazım olacaq. Ondan sonra 24-ü bölürəm 2-yə. 24-ü 2-yə böləndə burada qalır 12, birbaşa yazacağım. Qalıqda qalır 0. 12-ni böldükdə 2-yə. 12-ni 2-yə böləndə qismətdə qalır 6. Burada qalır 0. 6-ni böləndə 2-yə qalır burada 3, qalıqda 0. Oy, biraz bunu yaxşı yazmadım. Eyb yox, bu 0-dır, yadımızda saxlayaq. 3-ü də 2-yə böləndə qalır qismətdə 1, qalıqda da 1. Və bu formada yazdıqdan sonra sonuncu qismətimiz 1-i yazırıq, ondan əvvəlki qalıqları da düzürük. Deməli, 1-i yazdım, sonra 1, 0, 0, 0. 1-dən sonra 1 var, sonra da dalayıca 2 dənə 0 gəlir. Görürsünüz, 1, 2, hətta 3 dənə 0 gəlir. 1, 2, 3 dənə 0. Deməli, yazıram bura 3 dənə 0-ı. Ondan sonra 0-dan da sonra 1, 1 gəlir qalıqlar. Ona görə burada yazıram 1. Deməli, onluqdakı ədədi 2-liyə çevirmək üçün 99-u 2-yə bölə-bölə getmək lazımdır. Və ən axırda tapırıq ki, qismətimiz həmişə onsuz da 2-yə çevirəndə ən axırda 1 olur. Ona görə 1-i yazdım. Ondan əvvəlki qalıqlar var. 1, 0, 0, 0, 1, 1. Yəni, buradan başlayaraq səliqəli formada bura doğru düzmək lazım. Deməli, biz tapdıq 1, 1, 0, 0, 0, 1. A variantında bu düzgündümü? Xeyr. A variantında axırda 0 verilib, məndən axırda 1 olmalıdır. D variantında axırda 0 verib 2 dənə, səhvdir. B variantında 1, 0 verib, məndə isə 1, 1 ilə başlamalıdır, B də səhvdir. C variantında 1, 0, 1, 0, 1, 0, 1 verib, bu da tamamilə səhvdir. Belə çıxır ki, E variantımız düzgündür. Çünki 1, 1, 3 dənə 0, 1, 1 tamamilə bizim yazdığımıza uyğundur. Deməli, 99 ədədini ikiliyə çevirəndə, bax, bu formada düzgün cavabımız almış olarıq. Yəni, yenə deyirəm, bu say sisteminə aid bizim o qədər videomuz var ki və hər sınaq izahında da biz bunu ətraflı izah edirik. Odur ki, onluqdan digərlərinə, digərlərinin onluğa keçidi artıq bizim videolarımıza baxaraq öyrənə bilərsiniz. 34-cü sual. Aşağıdakı sözləri birlikdə seçib Convert Text to Table əmrini icra etsək, hansı cədvəl alınar? Bu, qəbul tipli sualdır və qəbula da düşmüş sualdır. İndi nə etmək lazımdır? Sualın mahiyyətin başa düşmək lazımdır. Yəni, ilk dəfədir tanış olursunuzsa, biraz ətraflı izah edim sizlər üçün. Baxın, müəyyən bir sözümüz var, fragmentimiz var. Burada yazılan açar, kitab, qapı. Bunlar mətn formasında da hazırda. Bir nəfər bunu belə yazıb və cədvəl qura bilməyib. İndi mənim üzərimə düşən budur ki, bunu cədvəl halına salmaq. Cədvəl halına salmaq üçün də mən bu sözləri əvvəlcə seçəcəm. Bu, tamam, seçirəm. Və bunlar cədvəl necə daxil olsun, sözlərim cədvəlin içərisində necə daxil olsun. Ona görə sözlərimin birini digərindən ayırmaq üçün, bax, bu hissədə var ayrıcı, azə.
Separate, yəni ayrıcı kimi boşa nöqtədən istifadə etmişəm. Bunu mütləq qeyd edin dəftərinizdə və yaxud kitabçanızda. Bir sətirdə neçə dənə ayrıcı simvol varsa, ondan bir vahid çox həmişə sütun alınacaq. Abi bir də deyirəm. Sətrinizdə neçə dənə ayrıcı simvol varsa, ondan bir vahid çox həmişə sütun alınacaq. Mən baxıram açar, ayrıcı simvol, iki nöqtə, kitab, ayrıcı simvol. Birinci sətrimdə iki dənə ayrıcım var. Yəni iki dənə nöqtə var, qoşa nöqtə var. Bunlar bir-birindən ayırmaq üçündür sözləri. Deməli iki dənə nöqtə varsa, məndə üç dənə sütun olmuş olacaq. Ümumiyyətlə, ən çox nöqtə hardadırsa, hansı sətirdədirsə, ona baxmaq lazımdır. Məsələn, baxın, birinci sətirdə iki dənə nöqtədir. Yəni, bir burada var, bir burada var. Timsahda da gördüyünüz kimi, iki nöqtə, biri burada, biri də burada. Burada da iki nöqtədir. Səhra dənizdə bir nöqtə var, problem yoxdur. Bir çox olana baxmalıyıq. Çünki cədvəl çox olan ayrıcı olan sətirə görə hesablanır. Və ən axırda da iki nöqtə burada, iki nöqtə də burada. Yəni, burada da iki dənədir. Belə çıxır ki, üç dənə sətrimizdə iki nöqtədir. Yəni, belə çıxır ki, sətirdə iki dənə ayrıcı varsa, onda üç dənə sütun olacaq. Və nə cür olacaq sütunların? Baxın, açar sözü yazılacaq birinci sütununda. Birinci sətrin birinci sütununda. Kitab sözü dərhal onun yanında yazılacaq. Qapı sözü də dərhal kitabın yanında yazılacaq. Təsəvvür edin, bax, bu qoşa nöqtə var. Bu belə bir xətt qoyur. Yəni, sütunlara ayırır. Belə bir sütunlara ayırır. Deməli, birinci sətrimi tamamlayıram. Açar, kitab, qapı. A variantında açar, kitab, qapı yazılıb. B variantında açar, kitab, qapı yazılıb. C variantında açar, kitab, qapı. Hamısında belə çıxır ki, elə açar, kitab, qapı yazılıb. Deməli, biz birincidən heç nəyi tapa bilmədik. Gəlirik ikinciyə. Bax, ikinci çox vacibdir. Əvvəlcə timsah sözünü yazıb. Açar sözünün dərhal aşağısında timsah sözü olacaq. Açarın aşağısında timsah yazıb A variantında. B variantında da aşağısında timsah. C-də də eynidir. Həmçinin D-də də eynidir. Y-də də həmçinin eynidir. Deməli, Y-də də açarın aşağısında timsah. İndi gəlir çox önəmli yerə. Timsahdan sonra iki nöqtə qoyub, ayırıb. Ondan sonra heç bir söz yazmayıb, bir dənə də iki nöqtə qoyub. Artıq belə olarsa, bax, bu iki nöqtə var, onların arasında heç nə yoxdur. Onu biz boşluq kimi götürməliyik. Bu çox önəmlidir. Əgər timsah iki nöqtə olub, koala yazılsaydı, tamam, timsahdan sonra koala gələrdi. Amma timsahdan sonra iki nöqtə qoyub, heç nə yazmayıb, bir dənə də iki nöqtə qoyubsa, deməli timsahla koalanın arasında bir boşluq olacaq. Yəni o boşluq da kitab sözünün altına düşmüş olacaq. Açardan sonra kitab gəlir, açarın aşağısında timsah, kitabın da aşağısında deməli boş olmuş olacaq. İndi baxıram kitabın aşağısına, A variantında düzdür. B variantında da kitab aşağısında heç nə yoxdur. Amma C variantına baxın, C variantı budur. C variantında kitabın aşağısında koala verib. Xeyr, kitabın aşağısında koala olmaz. Kitabın aşağısı boş olar. Koala qapının altında olardı. Ona görə C variantımız, düzgün cavabımız əlbəttə ki, deyil. Həmsinin D variantında kitabın aşağısında heç nə yoxdur. Y variantında kitabın aşağısında heç nə yoxdur. Bu əla. Hələ ki, bir problem yoxdur. Deməli, biz birinci sətri, ikinci sətri tapdıq. Keçirik üçüncü sətirə. Üçüncü sətirdə götürüb yazıb səhra, vergül dəniz, sonra iki dənə nöqtə say. Biz dedik ki, ayrıcı əgər burada qoşa nöqtədirsə, istəyir vergül olsun, istəyir ulduz olsun, fərqi yoxdur. Bunlar bir xana tutmuş olacaq. Yəni, səhra ilə dəniz vergüllə ayrısa da bunlar bir xanada olmuş olacaq. Bizim ayrıcımız burada qoşa nöqtədir. Deməli, səhra ilə dəniz timsahın aşağısına bircə gələcək. A variantında baxın, səhra ilə dəniz timsahın aşağısına gəlib. B variantında səhra ilə dəniz, bəli, gəlib. Ondan sonra D variantına baxıram. Fikir verin D variantına səhvliyə. Səhra bura düşüb, dəniz bura düşüb. Xeyr, səhranın ora, dənizin ora düşünməsi üçün aralarında iki nöqtə, qoşa nöqtə olmalıdır, alt üst. Məndə vergüldü deyə onlar bir gələcək. Deməli, D variantı da səhvdir, Y də səhvdir. Çünki Y-də də səhranı burada, dənizi burada verib. Bu olmaz. İndi göstərəcəm sizə Word-də. Orada başa düşəcəksiniz. Əgər başa düşməmişsinizsə belə, oradan baxıb başa düşəcəksiniz. Və A və B variantları arasında qaldıq. Ən axırıncı sətirlə də sualımızın düzgün cavabını tapırıq. Fikir verin, audio sözünün əvvəlində qoşa nöqtə qoyub. Bax, bu qoşa nöqtədən sonra audio yazıb, audiodan da sonra iki dənə nöqtə qoyub. Yadınızda saxlayın, əgər qoşa nöqtə sözün qarşısında olarsa, deməli bu hissə mütləq bizdə boş xana olmuş olacaq. Yəni boş xana, səhranın aşağısı boş xana olacaq, sonra audio yazısı olacaq, sonra da Toyota yazısı olacaq. Nöqtə adətən bizdə sözün bu tərəfində olur, sağ tərəfində. Əgər nöqtə sol tərəfində olarsa, ən əvvəldə əlbəttə ki, onun bu tərəfi boş olar. A variantına baxıram ki, audionu birinci yazıb, audio.
Elbette Audi burada olmaz. Çünkü onun karşısında qoşa nöqtə var. Bura boş qalar. Audi buradan, Toyota buradan yazdılar. A variantı səhvdir, B variantı düzgün olar. Bəli, bura boşdur. Audi və Toyota yazısı bura düşmüş olar. İndi Word'da bunu göstərim sizə. Bunun üçün elə mən fragmentimi kəsib yazmışdım. Bax, oradakı fragmentdir. Tamamilə eyni fragmentdir. İndi bunu seçirik. Seçəndən sonra insertə gəlirik. Tables qrupunda table əmrini icra edirik. Convert text to table. Bir dəfə vururam, sonra da ayrıcı kimi görsünüz, mən elə əvvəlcədən yoxlamışdım. İki dənə qoşa nöqtəni qoyuram. Ok düyməsinə vuran kimi, necə demişiksə də elə olur. Açar kitab qapı bir sətirdə yazılır. Timsah, boşluq, koala. Səhra ilə dəniz görsünüz, vergül qoymuşam. Qoşa nöqtə qoymamışam ki, xeyr. Əlbəttə onda səhra, vergül, dəniz bir dənə olacaq, çay burada olacaq, bura boş qalacaq. Və Audi'nin qarşısında da qoşa nöqtə var idi, ona görə buranı boş qoyur, Audi ilə Toyota'na buradan yazmış olur. Məhz bu da bizdə elə B variantına uyğun gəlirdi. Bunu yadda saxlayın, eynən B variantında göstərilən hissədir. Ona görə düzgün cavabımız B variantı olar. Buna aid də video izahlar var, Convert Text to Table əmrinə və elə mənim kanalımda da, Magistral kanalımda da yaxın vaxtlarda da izləyə biləcəksiniz. Çünki bu da qəbula düşmüş bir sual tipidir. 35. S4, F10, D6, H16 diapazonuna uyğun olaraq burada sətir və xanaları, neçə sətir, neçə sütun və neçə xana daxildir. Bunları tapın. Gəlin, indi qeyd edək. S4-dən F10-a qədər. Əvvəlcə sütunları yazıram. S, F-ə qədər nələr var? S var, F-ə qədər. S, D, Y, F sütunu var. S, D, Y, F sütunu. Hazırda məndə 4 dənə sütunum var bu hissədə. Sonra deyir ki, D, H-ə qədər getməliyik. D burada var bizdə. Görürsünüz, D buradadır. Ona görə mən D-ni ikinci dəfə yazmıram. D-dən H-ə qədər də hansılar var? D var, ondan sonra Y var, F var, G var, bir də H var. Bax, H-ə qədər bunlar var. İndi bir dənə fikir verin. Mənim birinci diapazonumda D, Y, E, F. İkinci diapazonumda da D, Y, E, F var. Ona görə mən D, E, F-ni təkrar yazmayacağım elə. Bax, yazıram bura D, E, F, dalın yazıram. Nələri yoxdur bizdə? G ilə H. Deməli, bu iki diapazonu birləşdirdikdə, bax, bu sütunlar bizdə olmuş olacaq. S, D, Y, F, G, H. Daha götürüb bu D-ni ikinci dəfə yazmağa ehtiyac yoxdur. Çünki bunlar bir yerdə hesablanır. Baxıram sütun sayma. 1, 2, 3, 4, 5, 6 dənə sütunum var. 6 sütunum varsa S variantını silirəm. 5 dənə sütun yazıb bura. Sətrimin sayına gəlirəm. Baxın, məndə 4-dən başlayıb birinci 10-a qədər. Yəni 4, ondan sonra 5, 6, 7, 8, 9, 10. Bu formada 4, 5, 6, 7, 8, 9 və 10 dənə. İndi bu 10-u yazdım, sonra baxıram ikinci diapazonuma. 6-dan 16-ya qədər 6, 7, 8, 9, 10, 11, 12, 13, 14, 15, 16. Amma deyirik ki, burada artıq 6-cı sətri mən seçmişəm də birinci diapazonda. Baxın, burada 6-cı sətri yazmışam. Təkrar bir də götürüb D-nin 6-sını yazmağa ehtiyacım yoxdur. 6-cı sətir burada var, 7 burada var, 8, 9, 10. Belə çıxır ki, hər ikisində 6, 7, 8, 9, 10 var. Ona görə mən olmayanları yazacağım. 6-dan 16-ya qədər olmayanlar hansıdır sol tərəfdə? 11, 12, 13, 14, 15 və 16. Deməli, məndə sətirlərim də bunlar oldu. 4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 13, 14, 15, 16 olmuş oldu. Bir növ deyək, 4-dən 16-ya qədər olanları götürdük. Əlbəttə ki, 4-dən 16-ya qədər neçə sətir var? Bunu tapmaq üçün 16-dan 4-ü çıxaram, eləyər 12, üzərində də bir gələndə 13 eləyər. Buranı da saya bilərsiniz. 4, 5, 6, 13 sənədir burada. Deməli, tapdım ki, məndə də sətir sayı 13-ə bərabərdir. Y variantı gedir, bir də D variantı gedir. Çünki birində sətir sayı 12, birində 18 verir. Gəldik ən əsas məsələyə, xanaya. İndi nə edirik? Bunu sizə deyəcəm, çox incəmə qandı. Ona görə bunu mütləq qeyd edin. Birinci diapazonun gəlin xanaları sayaq. S4-dən F10-a qədər neçə xana var? Xananın tapılması nə cür olur? Mən indi sizə təqdimatda göstərəcəm, siz bu düsturu yazın. Xananın sayı bu düsturdan hesablayırsınız. Sətirin sayı vurulsun sütun sayına, xananın sayını verir. Sadədir. Sətir sayı sütun sayına vurub, xana sayını tapırıq biz buradan. Əvvəlcə birinci diapazon üçün tapın. Nə qədər xanan var? S4-dən F10-a qədər. Deməli, S-dən F-ə qədər, burada yazmışdım, təkrar yazıram. S var, D var, Y var, bir də F var. 4 dənə cəmisi sütunum var. S, D, Y, F. Birinci diapazonumda 4 dənə sütun var.
Sətrimin sayı lazımdır mənə. Bura yazım 4. Bilin ki, bu sütun sayıdır. 4 dənə sütunum var. Sətirdəki 4-dən 10-a qədərdir. Sətrin sayını tapmaq üçün 10-dan 4-ü çıxıram, eləyir 6. Üzərinə 1 gəlirəm, eləyir 7. Deməli, sətir sayı da məndə oldu 7 dənə. 7 dənə. İndi bu diapazonda neçə dənə xana var soruşsam, deyəsiz müəllim, sütun sayını vurun sətir sayına. 4-ü vuraraq 7-yə. Birincidə oldu 28 dənə xana. 4 vuraq 7. Oldu 28 dənə xana. Gəlirəm ikincisiyə. D6, H16-ya. İndi burada da D'dən mən H'a doğru düzməliyəm. Düzdür. Yazıram onda. D, Y, ondan sonra F, G, H. Bu diapazonda sütunlar üzrə olan hissədə D, Y, F, G, H var. Yəni sütun sayı hazırda 5'e bərabərdir. Sətirə keçirirəm 6'dan 16'ya qədər. 16'dan 6 çıxıram 10, üzərinə də 1 gəlirəm 11. Sətir sayı ikinci diapazonda 11 oldu. 16 çıxar 6, üstə gəl 1. 16'dan 6 çıxanda 10, üzərinə də 1 gəlində 11 eləyər. Sətir sayı hazırda 11, sütun sayı 5. 5'i 11'ə vuranda eləyir 55. Deməli, baxın, 28 birincidə oldu, ikincidə də 55 oldu. Bəzi tələbələrimiz 28'dən 55'i cəmləyir, deyir müəllim, cavab 83'ü B variantı. Xeyr, diqqətli olmaq lazımdır. Biz ayrı-ayrılıqda 28-55 hesabladıq. Amma diqqətli olması məqam hansıdır? Biz bayaqlar qeyd edirik. Yaxı, bu iki dənə diapazon elə bir diapazondur ki, burada bəzi xanalar üst-üstə düşür. Biz onları bir xana kimi qəbul etməliyik. Məsələn, necə? Fikir verin, məndə S, D, Y, F var. Bu hissədə də D, Y, F, G, H var. Fikir verirsiniz, burada D-də var, Y-də var, F-də var. Burada da D-də var, Y-də var, F-də var. Bəzi sətirlər var ki, bunlar üst-üstə düşür. Bayaq dedi, bu hissədə 6, 7, 8, 9, 10. Bu sətirlər həm birincidə var, həm ikincidə də var. Ona görə biz bunları artıq bir dənə xana kimi saymalıyıq. Excel üzərində bunu göstərim sizə. Excel üzərində göstərəcəm. Heç bir probleminiz qalmayacaq. Bunu silək. Bayaq yazmışdıq. Yazıram bərabərdir. S4, qoşa nöqtə. Hətta belə eləyək. Bura bir düstur da yazaqsam. S4, 2 nöqtə, F10. Bunu istəyirdi bizdən, düzdür. Ondan sonra vergül qoyuram. Nöqtə vergül qoyuram, ayırıram. Bir də bizə vermişdi hansını? D6, qoşa nöqtə, H16. Bunu vermişdi. İndi bir dənə bu hissəyə baxın. Görürsünüz, 2 dənə diapazon seçmişəm. Diapazonun buradakı xanaları üst-üstə düşür. Mən ayrı-ayrılıqda hesablayıb bunlayacağım, nəsən, bu səhv olar. Bax, bu xanalar ki var, bax, ortaq olan xanalar, ikisinin birləşdiyi. Mən o xanaları bir dənə saymalıyam. Artıq ayrı-ayrılıqda cəmləmək mənə, deməli, sərf eləmir. Bəs, deyəsiz, müəllim, biz buradakı, axı, hər zaman bizə belə bir şey vermir, cədvəllə verilmir ki, əlindən sayar. Bizə söz olaraq verilir, bunu nə cür tapacaq? Mən sizə yolun deyəcəm, nə cür tapırsınız. Bax, hər iki diapazonda ortaq olan xanaları biz hesablayacağıq, onu ümumi ədəddən çıxırıq, artıq onu bir kimi hesablanmış olacaq. Və gəlirik indi bu hissəyə. Yenidən faylımıza. Gəlin biz baxaq görək, hər iki diapazonda ortaq olan sətir və sütunlar hansıdır? S sütunu birinci diapazonda var, ikinci diapazonda S düşmür. S-dən F-ə qədər dedik ki, S, D, Y, F var. Düzdür, baxın, D, Y, F. Birinci diapazonumda da var, D, Y, F. İkinci diapazonumda da var. Deməli, ortaq olan sütunlar D, Y, F sütunları oldu. Bunu yazdım. İndi mənə lazımdır ki, ortaq olan sətirlər hansıdır? Ortaq olan sətirləri də necə tapıram? Baxın, 4-dən 10-a qədər hansılar var? 4, 5, 6, 7, 8, deməli, 9 və 10. 9 və 10. Və indi H6, 6-dan 16-ya qədər nələr var? 6, ondan sonra 7, 8, 9, 10, 11, 12, 13, 14 bunları da yazmıram. Niyə? Çünki görürük ki, buradan ortaq olan sətirlər bunlardır. 6-dır, 7-dir, 8-dir, 9-dur. Burada yazıram onda 6-nı, 7-ni, 8-i, ondan sonra mouse 100% dəyişməliyəm, yaxşı yazmır. 6, 7, 8, 9, 10. Deyirsiniz ki, müəllim, D6-dan F10-a qədər olan diapazon burada artıq üst-üstə düşmüş olur. Yəni, biz bunu bir kimi götürməliyik. Ayrı-ayrılıqda hesablasaq da bunları. Bunlar bir növ deyək, birinci diapazona da aiddir, ikinci diapazona da. Ona görə ümumi nəticədən mən bu D6-dan F10-a qədər olanları çıxmalıyam. Və 3 dənə sütun var hazırda bizdə. Ona görə yazıram 3 sütun. Sətrin də sayı 1, 2, 3, 4, 5-ə bərabərdir.
Sütun sayı vurulsun, sətir sayı 3 vurulsun 5, bərabər olur 15'e. Deməli, bax, bizdəki o, hansı ki, ikisinin birləşdiyi yer var da üst-üstə düşer. Onlar 15 dənədir. Və biz bu 15'i ümumi nəticədən, yəni 28'dən 55'i topluyuruq, eləyir 83. 83'dən də biz bu 15'i çıxırıq. Çünki 15 bir dəfə sayılmalıdır. 83'dən də 15'i çıxanda bizə verər 68. Deməli, düzgün cavabımız 68 olmuş olar. Yəni, A variantımız olmuş olar. Hər sizə belə bir şey verər. S4'dən F10'a qədər hesablayın. Bir də məsələn, H'dan hesablayın, tutaq ki, H 11'dən hesablayın, H 30'a qədər. Burada nə sətir üst üstə düşürdü, nə sətir sütun üst üstə düşürdü. Bir-birindən ayrı-ayrı şeylər idi. Onu ayrı-ayrı toplayıb cəmləyəsiniz. Amma əgər iki dənə diapozonda hər hansısa bir sətir üst üstə düşürsə və ya sütun üst üstə düşürsə, siz artıq onları, eyniləri tapmalısınız, ümumi nəticənizdən çıxmalısınız. Və biz də bu formada tapdıq ki, düzgün cavabımız, deməli, A variantı olmuş olar. Keçirik 36-cı sualımıza. Görək 36-cı sualda nədir? CMYK rəng sistemində olan 32 vurulsun 3 nöqtəli təsvirin həcmi RGB rəng sistemində olan 16 vurulsun 8 nöqtəli təsvirin həcmindən nə qədər çoxdur? İndi bunun həll olunması üçün bir düsturumuz var. Düsturu mən bu hissədən sizlər üçün yazacağam. Yazım sonra da kiçildirəm, eybi yox. Nöqtə sayı mən kiçildirəm. Qrafik təsvirin həcmi, yazıram bura, qrafik təsvirin həcmi nəyə bərabərdir? Bərabərdir piksel sayı, vurulsun piksel sayı, vurulsun bir nöqtənin yaddaşda tutduğu yer, yəni bir pikselin yaddaşda tutduğu yer, bir pikselin yaddaşda tutduğu yer, belə yazıram. Bərabərdir həcmə, düsturumuz budur. İndi bir-bir hesablayaq, iki dənə təsvirimiz var bizim. Birinci təsvirimizi hesablasaq, 32 vurulsun 3 CMYK rəng sistemidir. Əlbəttə siz bilməlisiniz ki, CMYK rəng sistemində bir piksel nə qədər tutur. Bunu da mən sizə vermişəm, indi göstərəcəm. CMYK modelində bir piksel 4 byte yer tutur. 4 byte və yaxud 4 byte bitə çevirəndə 32 bit. RGB rəng modelində rəng sistemində isə bir piksel yaddaşda 3 byte yer tutur. Və bunu nə cür yadda saxlayırsınız məntiqi olaraq? CMYK-da 4 dənə hərf var. Cyan, magenta, yellow, black'in K'sı. 4 dənə rəng var, daha doğrusu 4 dənə rəngin qarışığından alınıb, ona görə 4 byte'dir. Məntiqi olaraq belə yanda saxlayırsınız. 4 dənə də hərfdir. RGB-də isə 3 dənə hərf var, 3 byte. Belə məntiqi olaraq yanda saxlayırsınız. Mən onu sizə göstərim. Bu hissədə, bu RGB-də yazmışam. 1 piksel 3 byte yer tutur RGB-də. Rəng salarlarının sayı 224-dür. CMYK-da isə 1 piksel 4 byte yer tutur, yəni 32 bit. Rəng calarlarının sayı da 232-yə bərabərdir. Bunu biləndən sonra hər iki təsviri rahatlıqla hesablamaq mümkün olacaq. Gələk indi bura. Birinci hesablayaq CMYK-nı. 32 vurulsun 3. Deməli, piksel vurulsun piksel. Yəni, 32 vurulsun 3. 32 vurulsun 3. Həmçinin bir pikselin yaddaşda tutduğu yer, az öncə dedim, CMYK-da 4 byte-dir. Deməli, bunu vuracağım 4 byte-a. 4 byte-a. Ondan sonra keçirik RGB rəng sistemində olana. Bu birinci təsvirin həcmidir. Bunu yazdım. RGB-də olan isə bizdə 16 vurulsun 8. Nöqtə sayı 16-dır. Digər üfüqi və şaqili nöqtə. Biri 16-dır, biri 8-dir. Bunu vururam bir-birinə. Nöqtələrin sayın, piksellərin sayın. Və RGB-də də bir piksel yaddaşda 3 byte yer tuturdu. Burada yazıram 3 byte. Sualı sona qədər oxuyuram. Deyir ki, birincinin həcmi ikincidən neçə dəfə çoxdur? Bunları hesablamağa, yəni ədəd kimi hesablamağa ehtiyac yoxdur. Birinci ikincidən çoxdur deyəndə birincini ikinciyə bölmək lazımdır. Mən belə bir kəsir xətti çəkirəm, birinci təsvirin həcmini ikinciyə bölürəm. İxtisarlarımızı aparaq, burada 32 ilə 16 ixtisar gedəcək, yuxarıda qalacaq 2. Ondan sonra buradakı 3 ilə, buradakı 3 ixtisar gedəcək. Heç nə qalmayacaq, hərəsində 1. 2-ni 4-ə vurur, 8, aşağıda da 8 qalıb. 8-i 8-ə də böləndə 1. Belə çıxır ki, yuxarıdakı ifadə bu ifadə ilə bir-birinə bərabərdir. Çünki bizdə nəyin bölməsi 1 verər? Eyni ədədlərin bir-birinə bölməsi 1 verər. Deməli, biz yuxarıdakı ifadəni aşağıdakı ifadəyə böləndə 1 aldıq və cavabımız da bərabərdir olmuş olacaq. A variantı düzgün cavabımızdır. Piksel sayı vurulsun piksel, vurulsun bir pikselin yaddaşda tutduğu yer. Siz bu düsturu bilsəniz, istənilən qrafik təsvirin həcmini hesablaya bilərsiniz. Və buna da yenə deyirəm, çoxlu sayıdə videolarımız var. Keçik 37-ci suala. Windows Explorer-də faylları köçürmək üçün nə etmək lazımdır? Sırf köçürməkdən gedirsə söhbət,
yəni kopyalamaqdan, götürməkdən gedirsə söhbət, kontrol düyməsindən istifadə olunur. Kontrol düyməsini baslı halda saxlayırıq və sürükləyirik. İndi mən burada birini göstərim nümunə olaraq sizə. Qaydaq desktopa. Burada tutaq ki, mənim belə bir failim var. Bunun kopyasını çıxartmaq istəyirəmsə, bax, kontrolu baslı halda hazırda saxlamışam. Bu tərəfə, o tərəfə dartanda artıq görürsünüz copy yazılıb. Copy to desktop. Yəni kopyasını işçi masaya artır. Mouse-un sol düyməsini buraxan kimi artıq məndə gördüyünüz kimi copy oldu. Çoxlu sayda bu formada kopya yarada bilərəm. Oldu. Aha, bu lazım deyil bizə. Yenidən qayıdaq desktopa. Qaydaq. Sonra alt düyməsi deyir orada. Baxın, alt düyməsini baslı halda saxlayıb, mən failimi o tərəf bu tərəf eləyəndə artıq bu qısa yol yaradır. Qısa yol, failin özünü yaradır. İndi mən alt düyməsinə baslı halda saxlamışam. Mouse-un sol düyməsini buraxan kimi artıq gördüyünüz kimi qısa yolu yaratmış oldu. Və bir formada biz bəzi məlumatları yadda saxlaya bilərik. Əlbəttə, köçürmək deyirsə kontrolu baslı halda saxlamalıyıq biz. Hə, bir də shift-i də deyim. Deməli, qayıdaq yenidən bu hissəyə. İndi shift-i baslı halda saxlayanda move to desktop yazılır. Move köçürmək yox, move yer dəyişmə deməkdir. Köçürmək bir yazını, məsələn deyirəm, başqa yerə köçürməkdir, kopyalamaqdır. Move isə dəyişmə deməkdir. Yəni, bu tərəfə dəyişəcəm mən bunu. Day, bunun kopyasını köçürməyəcəm. Oldu, shift köçürmək yox, shift yer dəyişmə oldu. Alt qısa yol yaratdı, kontrolu isə köçürür, yəni kopyalayır. Bunları fərqləndirmək lazımdır. Bizdə məhz köçürməkdən gedir, B variantı olar, düzgün cavabımız. 38. Slide obyektlərinin hərəkət sürətlərinin istifadə forması var. İndi mən sizə göstərəcəm, orada görəsiniz ki, 5 dənə hərəkət forması var. Çox sürətli, sürətli, orta, yavaş, çox yavaş. Əlbəttə, bunun ingiliscəsində yadda saxlamalısınız. Very fast, fast, slow. Gəlin, bir də animasiya verək, elə şəklimizə animasiya verək bir dənə. Bu hissədən animasiya verdim. Ondan sonra gəlirik bu hissədə animation adlanan qrupumuzda dialog pəncərəsini açırıq. Burada timing hissəsi, vaxt hissəsi var. Ən aşağıda duration var. Yəni, animasiyanın sürəti. Animasiyanın sürəti very slow. Çox yavaş ola bilər. 5 saniyə ərzində nümayiş oluna bilər. 3 saniyədə biraz yavaşdır. Medium, orta sürətlə nümayiş olunsun. Fast sürətli. Very fast isə çox sürətli. İndi very slow-ya baxaq, ok düyməsinə vururam. Fikir verin, 5 saniyə ərzində yavaş-yavaş animasiyam ekrana gəlir. Yəni, animasiya nümayiş olur. İndi biz bunu dəyişək, very fast eləyək. Yəni, çox sürətli eləyək. Very fast. 0,5 saniyə. Yəni, yarım saniyə ərzində çıxacaq. Dərhal 0,5 saniyə ərzində çıxdı. Deməli, bu nə oldu? Animasiyaların sürəti. 5-dən sürət oldu. Bunu da yadda saxlayırıq. Çox sürətli, sürətli, orta, yavaş, çox yavaş. Biz bu hissədən 5 dənəni düzgün olaraq götürürük. 39-cu sualımıza gəlirik. Aşağıdakı rəqəmlərlə ifadə edilən IP ünvanlarının hansı yanlışdır? IP ünvan internet protokol. Kompüteri, qlobal şəbəkəyə qoşulan hər bir kompüterdə IP ünvan olur. Çünki internet protokol. Yəni, internetə qoşulan hər bir kompüterdə IP ünvan olur. IP ünvan yaddaşda 32 bit yer tutur. 32 bit. Buna 4 byte bərabərdir, yəni 4 byte. Və yadınızda saxlayırsınız ki, IP-ünvanın yazılışın. IP-ünvanın yazılışında biz 3 dənə nöqtədən istifadə edirik. 3 dənə nöqtə. 3 nöqtə ilə biz 4 dənə ədəd əmələ gətiririk. Birinci ədəd nöqtənin solunda, ikinci ədəd 2 nöqtənin arasında, üçüncü ədəd burada, növbət ədəd də sonuncu nöqtədən sağ tərəfdə. Deməli, 3 nöqtə mütləq olmalıdır, 4 dənə də ədəd olmalıdır. Bu ədədlərimizin hər biri 0-255 aralığında olan bir ədəd olmalıdır. Mənfi ola bilməz heç vaxt IP ünvanı. 255-dən böyük də ola bilməz. Məsələn, 256, 257, belə bir şey ola bilməz heç vaxt. Oldu. Və indi keçirik, indi deyir, hansı yanlışdır? Deməli, 5-dən 4-ü düz, 1-i yanlışdır. A variantı. 3 nöqtən var, var. 225, 255-dən 0 aralığındadır, doğrudur. 5 ədədi, 0-dən 255 aralığındadır, bəli. 78 ədədi, 0-dən 255 aralığındadır, bəli. 175-də, bəli, 0-dən 255 aralığındadır. 4 dənə ədəddir, 3 nöqtə ilə ayrılıb və 0-255 aralığındadır. A variantı düzdür. Deməli, bu cavabım deyil. C variantı, 194.84.93.10. Heç bir problem yoxdur. 3 nöqtədir, 4 dənə ədəddir, 0-dən 255 aralığında yerləşir. Y variantı, 251.156.122.113. 3 dənə nöqtədir, 4 dənə ədəddir. Hamısı da 0-255 aralığındadır. Bu da düzdür. D
B variantı 261 tamamilə səhvdir. Çünki biz dediyik 255-dən böyük bir ədəd olarsa bu düzgün IP ünvan deyil. Ona görə 261-ə görə mən düzgün cavabımı B götürürəm. Bu IP ünvan deyil. Yanlış yazılışdır. D variantı 245 55 73 81. D-də də heç bir problem yoxdur. Deməli səhv olan məhz 39-da B variantı oldu. IP ünvan 32 bitdən 4 baytdan ibarətdir. 4 dənə ədəddir, 3 nöqtə ilə bir-birindən ayrılır. Ona görə də cavab olur. Deməli, B variantı. Devam edirik suallarına. 40-cı sual. Detektor tip antivirus proqramlarının əsas funksiyası nədir? Antivirusların 5 növü var. Bunlar filter, çeşitli antivirusu deyirlər, detektorlar, həkimlər, müfəttişlər və immunizator antiviruslardır. Detektor tip antiviruslar əməli yaddaşda, yəni RAM-da və xarici qurğularda virusların axtarışını təmin edir. Düzgün cavab B variantıdır. Əlbəttə, digər antiviruslarında mahiyyəti ilə tanış olaq. Deməli, belə təqdimatımıza gələk. Bunu siz də həmçinin qeyd edəcəksiniz indi dəftərinizə, çünki çox vacibdir buralar. Antiviruslar, özümü aşağı salım. Filtr tipli proqramlar. Rezident proqram olmaqla təhlükəli əməliyyatları nəzarət edir. Mühafizəçi proqramların əsas üstünlüyü onlardan ibarətdir ki, onlar təhlükəli əməliyyatları izləyir. Bax, burası vacibdir, daim izləyir. Virusların tapılma ehtimalını azaldır. Bu proqrama antiviral, toolkit, promonitori misal göstərmək olar. Bu oldu filtr tipli. Deməli, nə edir? Təhlükəli əməliyyatlara daim izləyir və virusun tapılma ehtimalını azaldır. Detektor tipli, az öncə qeyd etdik, əməli yaddaşda və xarici qurğularda yalnız onlara məlum olan virusların axtarışını təmin edir. C variantı proqram həkim, yəni faqlar, antivirus proqram virusun aşkar edilməsinə, zərərsizləşdirilməsinə imkan verir. Ən çox istifadə olunan antiviruslar, bax bunlardır. Sən Panda'dır, Avira'dır, Avas antivirusdur, ondan sonra Dr. Web'dir, Norton antivirusdur, Kaspersky'dir. Bunlar ən çox istifadə olunan proqram həkimlərdir, yəni antiviruslardır. Növbəti müfəttişlər gəlir. Müfəttişlər kompüterin cari vəziyyəti ilə ilkin vəziyyətini müqayisə edir. Əgər virus yoluxubsa, sonradan ilkin vəziyyətdə görür ki, belə bir şey yoxdur, amma cari vəziyyətdə var. Və bu formada müqayisə edir. Buna isə ADINF proqramı göstərmək olar. ADINF proqramı müfəttiş proqramıdır. E variantında immunizatorlar rezident proqramı olmaqla bir çox virusları vaksinləşdirmə yolu ilə yoluxmanın qarşısını alır. Yəni bu antiviruslarda müəyyən virusların xüsusiyyəti saxlanılır özlərində. Və həmin virus kompüterə düşəndə antivirus artıq immunizatorlar, vaksinlər onları tanıyır. Deyir, mən sənin xüsusiyyətlərini bilirəm, səni qoymayacam bura. Bu da immunizator vaksinlərə aiddir. Antivirusların növləri, bax bu 5 dənə əsas növü var. Və bunlar yenə deyirəm, qəbul tipli bir şeylərdir. Mütləq şəkildə bunları yadda saxlamalısınız. B variantı düzgün cavab olar. 41. TCP-IP nədir? TCP-IP əsas baza protokoldur. İnternetdə əsas baza protokoldur. Transmission Control deməli protokol, bir də internet protokol. Bu ikisinin birləşməsi əsas baza protokolun verir bizə. Bu da iki dənə protokoldan qeyd elədiyim kimi TCP və növbəti IP protokollarından ibarətdir. Biz məlumatı internetdə bir yerdən başqa yerə ötürərkən, əslində biz yəni bunun sxemini bilmirik. Çünki bu bizə lazım da deyil. Bu ixtisasi informatika və yaxud bu sahədə işləyənlərə lazımdır. Amma onu bilmək lazımdır ki, müəyyən bir məlumat daşınmalıdır düzdür qarşı tərəfə. Bu TCP protokol ilə baş verir. TCP ilə bunu bir növ hərəkətə gətirir. IP isə onu ünvanlaşdırır. Tutaq ki, mənim kompüterimə gəlməlidir. Ünvan verir müəyyən bir məlumata. TCP IP bir yerdə işləyir. Biri hərəkət elətdirir, biri isə konkret ünvanlaşdırır ki, bu ünvana getməlidir məlumat. Bəli, bu da internetdə əsas baza protokoludur. Və ya internet baza protokoludur. Belə də demək olar eyni şeydir. Ona görə C variantımız olar. Növbəti 42. Telefon sorğu kitabı verilənlər bazası göstərilmişdir. Cədvəlimiz də budur. Soyad sahəsinə görə nizamlama aparıldıqdan sonra bu nömrə neçə sətir yerini dəyişəcək. Hazırda bu nömrəmiz bax bu hissədədir. Görürsünüz, buradan saysaq 1, 2, 3, 4-cü hissədədir. 1, 2, 3, 4-cü hissədədir. İndi bizə deyir ki, soyad sahəsinə görə nizamlama aparmaq lazımdır. Soyadda İbrahimov, İbrahimova, Kərimov, İbrahimov, İskəndərov. Burada İ hərfi K-dan əvvəl gəlir deyə İ-lər yuxarıda olacaq. Bu bir, yadda saxlayır. Ondan sonra İbrahimov İ var, İbrahimov İ nöqtə K var. İbrahimov İ nöqtə B var, İbrahimov İ nöqtə K var.
Ən birinci İbrahimov i nöqtə bu olacaq. Oldu. Ondan sonra İbrahimov i nöqtə k nöqtə olacaq. Yəni birinci bu gələcək, ikinci bu gələcək. Bax, ikinci bu İbrahimov i nöqtə k nöqtə gələcək. Və bunun da nömrəsi tam qarşısındadır, düzdür. Deməli, hazırda bu dördüncü yerdədir. Mən bunu dəyişdirsəm, ada görə, İbrahimov birinci olacaq, i bu, İbrahimov i k artıq iki sətir. Bir dənə bura qalxır, bir dənə də bura. İki sətir yuxarıya qalxmış olacaq. Sonra İbrahimova gəlmiş olacaq. Belə bir şey deyim, İbrahimovdan İbrahimova hansı birinci gələr? Simvolu az olan həmişə yuxarıda olur. İbrahimov ona görə yuxarıda olur. Oldu. Sonra iki dənə İbrahimovdan sonra İbrahimova gəlir, sonra İskəndarov, sonra da Kərimov. Və belə sıxır ki, bax, buradakı 4, ada görə nizamlasam, birinci olduğu yerində qalır, bu 4 iki sətir yuxarıya qalxacaq. B variantı düzgün olar. İndi yoxlayaq bunu. MS Access proqramında belə bir sorğumuz var. Açaq bunu, cədvəlimizi. Necə varsa orada, elə də mən yazmışam bura. İbrahimov nöqtə bu, sonra İbrahimova, sonra Kərimov, sonra İbrahimov. Hazırda məndə 4-dədir, görürsünüz. İndi mən buranı seçirəm. Əskendik, yəni sırala bunu, sorğunu sırala bu hissəyə. Mən burada dəyişik yazmışam, nömrə bu tərəfdə olmalıdır, soyad bu tərəfdə. Deyib yox, onsuz da bizə buranı sıralamaq lazım. İndi Əskendiki vuran kimi nə oldu? İbrahimov i nöqtə bu, olduğu yerində qaldı. Görsünüz, dəyişmədi, bayaqları da elə idi. Yəni, bayaqları da o cür idi. İndi isə İbrahimov i nöqtə q qalxdı, düşdü onun dərhal aşağısına. Bayaq 4-də idi, indi qalxdı, düşdü 2-yə. 2 sətir yuxarı qalxmış oldu. Onu Ctrl-Z ilə geri qaytarım. Bir dənə də fikir verin. İbrahimov hazırda bax 1, 2, 3, 4-cü yerdədir. Görürsünüz. Bir az sonra artıq 2-ci də olacaq. Yəni 3-sə, 3-dən də 2-yə qalxır. 2 sətir yuxarı gedir. İndi bir dəfə də biz vuran kimi İbrahimov i nöqtə q. Yəni bu nömrənin yiyəsi, bax əsas bu nömrədir də bizdən bunu istəyir. Bu nömrənin yiyəsi 2 sətir yuxarı qalxmış oldu məlumatları. Və ona görə bizdə də cavab 2 sətir yuxarı olmuş olacaq. Deməli, düzgün cavabımız burada 2 sətir yuxarı, B variantı olar. Gəlirik 43-cü sualımıza. Verilmiş funksiyaya əsasən doğru cavabı müəyyən edin. Excel proqramına aiddir. Funksiyanın adı COUNTIF funksiyasıdır. COUNTIF müəyyən şərtə görə içərisində ədəd olan xanaları sayır. Bir də deyirəm, müəyyən şərtə görə içərisində ədəd olan xanaları sayır bu düsturuma görə. Çünki ədədlərdir hazırda. Məndə şərt nədir? Diapazon A1-dən B5-ə qədərdir. A1-dən, bu hissədən, B5-ə qədər. Yəni, bütün ədədlər bu diapazona aiddir hazırda. Ona görə ispons edirəm. A1-dən B5-ə qədər bütün ədədlərimiz aiddir. Deyir ki, böyükdür, kiçikdir işarəsi 78. Bəzi tələbələrimiz bu işarənin funksiyasını bilmir. Ona görə misalda tapırlar. Yadınızda saxlayın, bu işarə ədədin bir-birindən fərqli olduğunu göstərir. Yəni, riyaziyyatdan bildiyimiz bu işarə. Bunu riyaziyyatdan hər birimiz bilirik. Bir-birindən fərqlidir işarəsi. İndi şərt belədir. A1-B5 diapazonunda 78 ədədindən fərqli olanların sayını tapın. Ona görə mən baxıram ki, burada 78 burada var. Deməli, fərqli olanı tapmalıyam 78-dən. Bu olmayacaq. Buradakı 78-i silirəm. Çünki 78-dən fərqli deyil. Bunlar 78-dir. Mən fərqliləri götürməliyəm. Bir də bu 78-i silirəm. Deməli, 1, 2, 3, 4, 5, 6 dənə xanam var ki, bu 78-dən fərqlidir. Və mənə də bunu soruşurdu. 78-dən fərqli olanların sayın, count saymaq deməkdir. Deməli, düzgün cavabımız 6 dənə olar. Verilmiş diapazonda 4 dənəsi 78-dir, bizə onlar lazım deyil. Bizə 78-dən fərqlilər lazımdır. 78-dən fərqlilər də 6 dənədir. İndi bunu Excel-də göstərək biz. Excel-imiz haradadır? Bu hissədədir. Açaq Excel-i bu formada. Deməli, qaydaq şit 1-ə burada qeyd eləmişəm. Eyni ilə oradakı diapazon kimidir. İndi mən bura bərabərdir işarəsi qoya bilərəm, yaza bilərəm COUNTIF və ya elə formulası hissəsinə gəlirəm. Insert düyməsinə bir dəfə vururam. COUNTIF məndən sonuncu istifadə olunan funksiyadır elə. COUNTIF-i daxil eləyirəm. Range hazırda bax bu hissədir, yəni diapazonum budur. Sonra da şərtimi yazıram. Şərtim də budur. Deməli, böyükdür, kiçikdir işarəsi. Böyükdür, kiçikdir işarəsi, ondan sonra, bir saniyə, böyükdür, kiçikdir işarəsi 78 dırnağı da bağlayıram. Eynən orada olduğu kimi. İndi biz dedik ki, A1-B5 diapazonunda 78-dən fərqli olanlar 6-dən. Ok düyməsinə vuran kimi dərhal da mənə cavabı 6 göstərmiş olar. Bu formada biz tapa bilərik. Burada nosu da görünür. COUNTIF A1-B5-də 78-dən fərqli olanları tapın. Bu da 6 dənədir. Biz deyilə 6-nı işarələmişdik. 44-cü sualımıza baxırıq. Uyğunluğu müəyyən edin. Word, PowerPoint, Excel. Şriftin ölçüsü
Min 1 maksimum 409. Bu Excel'e ait bir ölçüdür, şriftin ölçüsü. El ile yazdıqda Excel'de minimum 1 maksimum 409 yazırıq. B variantı, B hissəsi. Şriftin ölçüsü 1 maksimum 4000. Bu PowerPoint'a ait bir şrift ölçüsüdür. Ona göre 2'ye gəlirik B. Şriftin ölçüsü 1 maksimum 1638. Bu Word'a aiddir. Deməli 1'e getdisi. Miqyasdan deyir. Miqyas 10% 400%. Yadınızda saxlayın. Excel ile PowerPoint'da miqyas minimal o, maksimal 400'dür. Excel ile PowerPoint'da. Belə çıxır ki bu D həm 2'ye getmiş olacaq, həm də 3'ə getmiş olacaq. Həm 2 deyildi, həm də 3 deyildi. Çünki ikisində də 400%-dir. Word-də isə minimal miqyas 10, maksimal 500-dür. Deməli, Y də gedir 1-ə. İndi 1-ə S-Y, 1-ə S-Y, 2-yə B-dir. Baxaq görək, 1-ə S-Y-dirsə, bu A variantı deyil. Bu B də deyil, bu D də deyil. 1-ə S-Y, S ilə Y-dədir. 2-yə B-D olmalıdırsa, S variantında silirəm, 2-yə A-D yazın. Belə çıxır ki, Y variantı düzgün cavabımız olar. 1-ə S-Y, 2-yə B-D, 3-ə A-D. Bunu da göstərə bilərəm sizə. Excel-də ən aşağı hissədə miqyası artırsaq, bu hissədə miqyası artırsaq, bu maksimal olaraq 400% olacaq. Və PowerPoint-imiz də var, orada da göstərək bu hissədə. PowerPoint-də də maksimal miqyas məhz 400% olmuş olar. Bax, 400%. Amma Word-də artıq bunun sayı, deməli Word-də də var burada. Word-də isə bu 500% ola bilər. Və bu formada 500% yaxınlaşdırırıq. Şriftlərin ölçüsü də birini göstərəcəm Word-də. İndi məndə 2016 yəqin ki, eyni olar. Bura yazıram 10.000 tutaq ki, neçə belə bir şrift ölçüsü yoxdur. Enter vuran kimi, bəli, səhvi göstərir. Deyir, 1 ilə 1638 arasında Word-də şriftinizin ölçüsü ola bilər. Əlbəttə, bu PowerPoint-də 4000-ə bərabərdir. Elə PowerPoint buradadır. 4000-ə bərabərdir. Məsələn, buradan birə-bir məlumat yazaq. Buranı yazaq 10.000. Enter düyməsini vuraq. Niyə dəyişməlidir? Belə bir şey eləyək. Buranı yazaq. Neyib yox. Burada 10.000 olur əsas məsələ. Bir də belə yoxlayaq. Font hissəsinə gələk. Buradan yoxlayaq. Size. Size-in ölçüsü mən buradan 10.000 eləyirəm. Hə, buradan onsuz da göstərir deyir. Deyir ki, maksimal 4.000-ə bərabər olmuş olar. Yəni, buradan da biz baxa bilərik. Maksimal 400-dür. 4.000-dir. Excel-də isə bu 409-a bərabərdir. Xana daxilində bir dənə kursoru yandırıram. Sonra gəlirəm bu hissəyə. 11-i eləyirəm. 10.000 və ya 19.000. Enteri vuran kimi deyir ki, 1 ilə 409 arasında yerləşməlidir. Bu da Excel-ə aid bir məlumatdır. Növbəti 45-ci sual. Sənədə mündəriciyyat hardan əlavə edir? Sənədə mündəriciyyat Reference tabından, Table of Contents qrupundan, İstinadlar tabından, Mündəriciyyatlar qrupundan. Table of Contents məzmunların cədvəli deməkdir. İngiliscədən hərfi tərcüməsi belədir. Amma Azərbaycan dilində biz buna elə mündəriciyyat deyirik. References Table of Contents. Word-də də, bax, References-dən, Table of Contents-dən belə bir biz, yəni, mündəriciyyat yarada bilərik. Məsələn, birinci səhifəmdə olsun belə bir başlığım. Fəsil 1. Məsələn, nə olsun? Azərbaycanın tarixi. Bu mənim birinci fəslimdir. Keçirəm bir növbəti səhifəmə. Yazıram fəsil 2. Azərbaycanın ədəbiyyatı və müasir Azərbaycan ədəbiyyatı. Azərbaycanın, məsələn, deyirəm, olsun paytaxtı. Belə bir başlığım olsun. İndi mən istəyirəm bunlardan mündəriciyyat yaradım. Əvvəlcə bu sözü seçirəm, heading 1, yəni başlıq 1 eləyirəm, styles qrupundan, üslublar qrupundan. Bir də bu hissəni mən, fəsil 2-ni də eyni şəkildə heading 1 eləyirəm. İki dənə başlığım var, indi mən bunu mündəriciyyat etmək üçün gəlirəm sənədin sonuna, tax ki, sənədin sonu buradır. Reference tabına gəlirəm, table of contents-dən, yəni mündəriciyyatlar tabından, hazır mündəriciyyatlardan birini vuran kimi mənə göstərir. Fəsil 1 Azərbaycanın tarixi 1-ci səhifədə, fəsil 2 Azərbaycanın paytaxtı 2-ci səhifədə. Və biz tutaq ki, 1-ci səhifəyə getmək üçün fəsilin adının üzərinə gəlib kontrolla sol düyməni vuran kimi dərhal aparır məni Azərbaycanın tarixi olan hissəyə. Deməli, mündəriciyyatlar da referensdən yaradılmış oldu. 46. Kitab orta hesabla 20 kilobayt tutuma malikdir. Kitabın bir səhifəsi, hər birində 64 simvol var, 40 sətirdən ibarətdir, kitab neçə səhifədən ibarətdir. Bunun üçün də düsturumuz var idi. Düsturumuz səhifə sayı, vurulsun sətir sayı, vurulsun simvol sayı, vurulsun bir simvolun yaddaşda tutduğu yer. Bir simvolun yaddaşda tutduğu yer. Və bərabərdir həcmə. Bizdə indi hansılar məlumdur? Səhifə sayı bizdə yoxdur. Ona görə biz buna x deyirik. Vururuq bunu sətir sayına. Sətir sayımız 40-a bərabərdir. X vurulsun 40.
Simvol sayımız da 64'dür. 206 deməkdir. Vururam 206-ya. Heç bir standartdan söhbət getməyibsə, bir simvolu bir bayt kimi qəbul edirik. Deməli, bir simvolun yaddaşda tutduğu yer bir baytdır. Bərabər edirəm 20 kilobayta. Əlbəttə 20 kilobayt bizdə bu tərəf isə baytdır. Kilobaytı bayta çevirək. 20 kilobayt da 200-dür. Ona vurmalıyam ki, mən keçirəyim bunu bayta. Onda 20-ni vururam. Bu hissədə birbaşa 200-dür ona. Gəlin indi bölmə işlərimizi aparaq, cavabımızı tapaq. Burada x bərabərdir 20 vurulsun 210, 20 vurulsun 210. Bölünsün bu tərəfdəkilər. 40 vurulsun 206-ya. 40 vurulsun 206-ya. İndi 20 ilə 40-ı ixtisar aparıram, qalır aşağıda 2. 2 201 deməkdir. 201-i 206-ya vururam, eləyir 207. Yuxarıda da qalıb məndə 210. Yuxarıda deməli 210, aşağıda da qaldı 207. 201 vuraq 206. Oldu 207. 210'u da 207'ye bölende bu mənə verir 203, yəni 8. Deməli bizdə x 8 səhifənin həcmiydi, səhifənin sayıydı. Ona göre düzgün cavabımız 8 olmuş olar. Bir daha deyirəm. Üstürümüz səhifə sayı, sətir sayı, simvol sayı, vurulsun bir simvolun yaddaşda tutduğu yer. Bərabərdir failin həcminə, yəni yaddaşda tutduğu yer. X səhifə sayıdır, qalanları məlumdur. Və buradan biz hesablayıb cavabı 8 tapmış oluruq. Gələk 47-ci suala. Aşağıdakı proqram yerinə yetirildikdən sonra nəticədə H dəyişəni hansı qiyməti alacaq? S-nin birinci qiyməti 8-dir. İkincidə H bərabərdir S bölək 4-də. Yəni S-nin qiymətini bura qoysam 8 bölünsün 4. H-ın qiyməti oldu 2. Sonra deyir S bərabərdir S üstə gəlir 2 vuraq H. S-nin qiyməti 8-dir. Dəyişməyib hələ. S-nin yerinə yazıram 8. H-ın indi qiyməti 2-yə bərabərdir. Yuxarıdan tapdım. Yuxarıdakı qiymətin yerinə qoyuram 2. 8-in üzərinə 2 gələndə 10, 12-yə vuranda eləyər 20. Deməli bizdə 20 senin yeni qiyməti oldu. Bax senin əvvəlki qiyməti 8 idi, indi tapdım ki senin qiyməti 20 oldu. Sonra h bərabərdir h vurulsun h-a. H-ın qiyməti 2-dir, yuxarıdan tapmışam. Deməli 2 vurulsun 2. 2-ni 2-yə vuranda mənə eləyir 4. H-ın yeni qiyməti oldu 4 artıq. Bura yazıram h-ın qiyməti 4. Aşağıda da h üstə gəl 8. Yəni H-ın yeni qiyməti indicə tapdım 4-dür. S-nin də qiyməti məndə 20-dir. 4-ün də üzərinə 20 gələndə H-ın yeni qiymətini tapacağam 24. Deməli düzgün cavabımız H-ın qiymətini soruşurdu. Cavabımız 24 olmuş olar. Yəni sadəcə yerinə qoymaq lazım idi. Bax bunu şifahi də həll eləyək. Bu qalsın, bunu şifahi də həll eləyək. 24 qalsın, şifahi həll eləyək. S-nin qiyməti 8-dir. 8-i 4-ə bölürəm 2 alıram H-ın qiymətini. S-nin qiyməti 8-dir. 8 üstə gəlir 2, H-ın qiyməti də 2 aldım yuxarıdan. Yəni, burada 10, 2-yə də vuranda eləyir 20. Senin qiyməti 20 oldu. Bunu yadda saxlayıram. Bu 20-di yeri gəlmişsən. Senin qiymətini yadda saxlayıram 20. H vurulsun H. Dedik ki, buradan 2 tapmışıq. 8 bölək 4, 3 eləyir. 2-ni 2-yə vuranda 4. İndi H-ın yeni qiyməti 4 ilə senin qiyməti 20-ni toplasam 24 eləyər. Bu da düzgün cavabımız olar. 48. Alqoritmin xüsusiyyətlərinə görə, alqoritmik xüsusiyyətlərinə görə virusların növləri. Kompanyonlar, doğru, soxulcanlar, tələbə virusları, parazitlər, stelslər, gözə aldadan, yəni kompüter stels virusları çətinliklə tapır, polimorf viruslar, bir də makroviruslar, makroslara yoluxan viruslar. Bunların hər biri alqoritmik xüsusiyyətinə görə virusun növü sayılır. Burada gördükləriniz hər biri alqoritmik xüsusiyyətinə görə. Və ona görə burada neçəsi deyilsə, hamısı, yəni 7 dənəsi də alqoritmik xüsusiyyətinə görə virusun növüdür. Mən göstərim virusların sizə parametrlərini, daha doğrusu təsnifatını. Kompüter virusların əlaməti yaşayış mühitinə görə fail yükləmə şəbəkə viruslarına ayrılır. Fail yükləmə şəbəkə virusları. Yoluxma yaşayış mühitini yoluxdurma üsuluna görə rezident, qeyri-rezident. Destruktiv imkanlarına görə ziyansız, təhlükəsiz, təhlükəli, çox təhlükəli. Alqoritmik xüsusiyyətinə görə burada yazılanlar, kompanyonlar, soxulcanlar, parazitlər, tələbə, stres, polimorf, makroviruslar, həmçinin biz bura troyanları da deyə bilərik, troya viruslarında deyə bilərik. Bunlar hamısı alqoritmik xüsusiyyətinə görə virusun növü olar. Demək, 7-si də aiddir. 49. Ardıcılıqla düzün. Windows Update, System Restore, Disk Cleanup, Disk Defragmenti. Birinci, əməliyyatlarda bir yanlışlıqla və ya bilmədən sistemin hər hansısa bir proqramını dəyişdirdikdə onu bəlli vaxtlarda yaradılan sistem bərpa nöqtələrinə qaytarır. Yəni, belə deyək, bir növ sistemi yenidən bərpa edir, format verir, belə deyək. Bu kompüterlərimiz, telefonlarımız da var, fabrika ayarlarına qaytar. Bax, sistem restore funksiyası, utility o işi görür. Deməli, birə uyğundur, B.
və tam olaraq da oxuya bilərsiniz. Əməliyyatlarda bir yanlışlıqla və ya bilmədən sistemin hər hansısa bir proqramı dəyişdirdikdə onu geri bəlli vaxtlarda yaradılan sistem bərpa nöqtələrinə qaytarır. Bu sistem restore. 2. İstifadə olunmayan faylların silərə sərt diskdə boş yer yaradır. Bu artıq silmək disk cleanup-ın işidir. Yəni cleanup təmizləmək deməkdir, silmək. Ona görə 2-yə uyğun gəlir deməli. Mən bu beyni niyə yazdım ki, bura? Bura belə düzməliyik. Yuxarıdakı ardıcıllığa görə. Deməli, bizdə bu oldu sistem restore, yəni bir burada gəlməlidir. Bir, ikinci gələcək, biri yazdım bura. Səliqəli formada yazım. Pozanı götürüb yazım. Silim. Deməli, bir gəldi bura, yəni sistem restore-un aşağısına. İstifadə olunmayan faylları sərt diskdə boş yer yaradır. Bu ikidir, disk cleanup-a aiddir. İki gəldi bu hissəyə. Əməliyyat sisteminin yeni fayllarını götürmək üçündür. Bu Windows update, yəni update etmək, yeni faylları götürmək. Ona görə buna uyğundur 3, bura yazıram 3. Və sərt diskdəki səliqəsiz olaraq səpələnən fayllar səliqəli olaraq yerləşdirilir. Sərt diskin oxuma sürətini artırır. Bu da disk defragmentera aiddir. Deməli, Windows update 3, birinci üst gəldi. Sonra restore 1, sonra disk cleanup 2 və ən axırda da disk defragment 4-cü ifadə. 3, 1, 2, 4. 3, 1, 2, 4. Bu da, deməli, açıq sualımızın cavabı olar. Deməli, bu formada yazırıq. Və 50-ci sual. Doğrudur, doğru deyil. Kompakt disklər, yəni CD. Kompüterin xarici yaddaşına daxildir. Tamamilə düzgündür. Xarici yaddaş qurğularına CD, DVD-lər hamısı aiddir. Yəni, doğrudur. Bu getdi A. Birə getdi A. Çünki doğrudur. Kompüter söndürüldükdə əməli yaddaşın məzmunu saxlanılır səhvdir. Əməli yaddaş RAM deməkdir. RAM-da olan məlumat kompüter aktiv olanda olur. Kompüter söndürsə əməli yaddaşın məzmunu saxlanılır. Deməli ki, səhvdir. Daha doğrusu B səhvdir. Getdi 2-yə. Proyektor verilənlərin daxil edilməsi qurğusu səhvdir. Proyektor verilənlərin xaric edilməsi qurğusudur. Kompüterdə olan məlumatları müstəvi üzərinə proyeksiya edir. Deməli, C variantı da bizdə doğru deyil. Və sonuncu. Plotter grafiki təsvirləyən saf qurğusudur. Bəli, grafiki təsvir deyəndə də bannerlər ola bilər, rəsimlər ola bilər, xəritələr ola bilər, çertyojlar ola bilər, layihələr ola bilər və bu grafik təsvirlənsə qurğusu plot deyil. Ona görə 1-ə D-ni yaza bilərik. A ilə D doğrudur, B ilə C isə yanlışdır. Bu da 50-ci sual izahı. Ümid edirəm, ətraflı şəkildə izah etmiş oldum. Siz də müəyyən qeydləri apararaq və özünüz də əlavə edərək imtihanı hazırlaşa bilərsiniz. Bugünlük bu qədər. Hər birinizə uğurlar. Sınaqda iştirak etdiyiniz üçün hər birinizə təşəkkürlər. Ümid edirəm ki, bundan sonraki sınaqlarda da aktiv şəkildə iştirak edəyərsiniz. Növbəti videolarda görüşənə dək, sağ olun,